Sumqayıt Dövlət Dram Teatrında şəhərin və Sumqayıt Səhiyyəsinin 70 illik yubileyinə həsr olunan tədbir keçirilib. Tədbirdə Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, Səhiyyə Nazirinin müavini Elsevər Ağayev, şəhərin idarə, müəssisə və təşkilat rəhbərləri və səhiyyə kollektivləri iştirak edib. Əvvəlcə Sumqayıt Səhiyyəsinin inkişafından bəhs edən filmə baxıldı. Tədbirdə çıxış edən Səhiyyə Şöbəsinin müdiri əvəzi Səkinə Sadıxova qeyd edib ki, 3 ildə bir çox xəstəxana və poliklinikalar əsaslı təmir olunub və ya cari təmir edilib. Əsaslı təmir olunan xəstəxana və poliklinikalar sırasında onkoloji və vərəm xəstəxanaları, 1 nömrəli doğum evi, Sumqayıt şəhər uşaq xəstəxanası, 2 nömrəli uşaq poliklinikası, 3 nömrəli xəstəxananın poliklinika şöbəsi, 1 və 4 nömrəli poliklinikaları, 1 və 2 nömrəli qadın məsləhətxanaları daxildir. Cari təmir olunanlar isə 4 nömrəli şəhər və oftalmoloji xəstəxanalar, 1 nömrəli uşaq poliklinikası, təcili tibbi yardım stansiyasının 13-cü mikrorayonda yerləşən yarım stansiyasıdır. Sumqayıt şəhər səhiyyə müəssisələri maddi texniki baza ilə təchiz edilib. Səhiyyə Nazirinin müavini Elsevər Ağayev bildirib ki, əhalinin rifahının yaxşılaşdırılması, sosial problemlərin həlli, insanların müasir səhiyyə xidmətləri ilə təmin olunması istiqamətində ardıcıl addımlar atılır. Bugün təkcə paytaxtda deyil, bölgələrdəki tibb müəssisələri də ən müasir avadanlıqla təchiz olunub. Müalicə diaqnostika mərkəzləri, xəstəxanalar tikilib, mövcud səhiyyə ocaqları əsaslı surətdə yenidən qurulub. Digər çıxış edənlər 70 ildə səhiyyənin inkişafından geniş bəhs ediblər. Daha sonra söz Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcova verilib. Şəhər rəhbəri çıxışında qeyd edib ki, son dövrlər Sumqayıtda bir çox əhəmiyyətli layihələr həyata keçirilib, sosial binalar tikilərək istifadəyə verilib. Son 3 il ərzində Sumqayıtda 2,8 milyon kvadrat metr əraziyə asfalt örtüyü döşənib. Şəhər icra hakimiyyəti tərəfindən hazırlanan xüsusi proqrama əsasən prospekt və küçələr, eləcə də mikrorayon və məhəllə daxili yollar mərhələli şəkildə təmir olunur. Şəhər ərazisində uzunluğu 7 kilometr olan 4 yeni yol tikilib. Bu ildə yol infrastrukturunun inkişafı ilə bağlı tədbirlər planı hazırlanıb. 3 ildə dam örtükləri əsaslı təmir olunan yaşayış binalarının ümumi sayı 750-dən çoxdur. Sonra Zakir Fərəzov bir qrup səhiyyə işçisinə fəxri fərmanlar təqdim edib. Həkim kardiolog. Həkim terapevt. Səhiyyə şöbəsi adından Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəzova səhiyyə işçilərinin fəxri dostu plaketi təqdim olunur. Tədbir konsert proqramı ilə davam etdirilib. Tanınmış incəsənət ustalarının ifasında maraqlı ifalar səslənib. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.